Əziz polislərimiz, yəqin ki, bu məktubu oxuyarkən yenə də təhlükəli və çətin bir işin başında olacaqsınız. Siz cəmiyyətimizin sabitliyi üçün vəzifə öhdəliyinizdən kənara çıxaraq bizim üçün əlinizdən gələni edirsiniz. Ən çətin anlarımızda gözümüz sizi axtarır. Hər kəsdən və hər şeydən ümidimiz kəsiləndə yanımızda olursunuz. Bizə kömək əlinizi uzadırsınız. Gecə gündüz dayanmadan çalışmaqla sabitliyi və asayişi qoruyur. Daha sakit səhərlər üçün keşik çəkirsiniz. Ölkənin hər bir vətəndaşına görə məsuliyyət daşıyır. Həyatınızı bizim üçün təhlükəyə atırsınız. Bu çətin günlərdə siz öz ailələrinizdən uzaq düşüb bizi və ailələrimizi qoruyursunuz. Bizə yol göstərir. Qayğınızı insanlardan əsirgəməyib, daim dəstək olursunuz. Sizin varlığınız bizə rahatlıq və güvən hissi verir. Siz isə öz növbənizdə körpədən tutmuş yaşlı vətəndaşa qədər hər kəsi diqqətdə saxlayır. İstənilən an köməyə hazır olursunuz. Humanist addımlar atmaqla qürur mənbəyini çevrilən polislərimiz. Əminik ki, ailələriniz də sizinlə qürur duyur. Çox sağ olun ki, bizim üçün çalışır, bizi qoruyur və hər zaman yanımızdasınız. Dağlıq Qarabağa iddia başlayanda ön cərcədə polisidir, döşünü irəliyə verən, polisidir vuruşan. O vaxt ordu yoxdu, ordu hissələrdə yoxdu, polis idi. Minə yaxın polis işçi torpaqların müdafiəsi uğrunda Qarabağda şəhid olublar.